Kim gəlsə o tərəfə yaxşı üzlə, qiyamətə, yaxşı sifətlə, salamat gəlsə də o tərəfə, Allah onu tərifləmək istəyəndə ümumiləşdirir, deyir, nə gözəl səbr eləyib gəldin. Başqa heç nə demir. Sən nə yaxşı namaz qıldın demir. Deyir, sən nə yaxşı səbr elədin, əhsən bərəkəllah, gəl cənnətə. Sən yaxşı sifətlə gəlmirsən, yəni səbrlə gəlmirsən. Dünən oxudum ayələrim, bir gün oxuyuram. Səlamun aleykum bimə səbərtum. Başqa sözü var desin. Cənnətə gedənləri qarşılayanda mələklər gəlir, deyir, salam olsun sizə səbr etdiyinizə görə. Fə ni'mə uqbəddar. Sizin üçün hazırlanan ev nə gözəl evdir. Səbrin mükafatıdır bu. Səbrin mükafatı. Cənnəti səbr yaradır. Cənnət səbrin pərdə arxasıdır. Bax, bu lap gözəl ifadəsidir. Cənnət səbrin təcəssümüdür. Cənnət səbrin özüdür. Səbirdən yaranır. Səbrlə cənnət eynidir. Eyni həqiqətdir. Allah nə qədər təkrar eləyir. Hey cənnətə gedənlər haqqında söz düşən kimi deyir ki, bimə səbərtum, səbr etdiyinizə görə bura gəldi. Səbirdən başqa cənnətdə cənnəti quracaq, yaradacaq bir amil yox idi. Mələklər, Allah özü, kimi görsə ki, cənnətlidir, görür də, məhşər Allahın əlindədir. Görür ki, bu cənnətlidir, gedir artıq cənnətə, deyir, saxlayın, afərin deyək də buna bir. Gəl, baxı, cənnətə çıxıb. Saxlayın, afərin deyək buna bir, bərək Allahdan deyək, sonra yola salaq. Belə qonaqlarını əziz qarşılayır da, demir, kesin, kesin, belə demir, Da gəlmişsiniz də kesin cənnətə, belə demir. Göbrə əziz deyək bunu, bu cənnətə gedir. Əziz demək istəyəndə nəyə afərin deyir? Afərin bərəkəllahı nəyə deyir? Deyir, əhsən, səbr elədin, əhsən, nə gözəl səbr elədin. Cənnətə gedəni saxlayın, tərifləyək, necə tərifləyir Allah bəndəsini? Demir, nə yaxşı oğlansan, sən, demir. Deyir ki, sən səbr eləyən idin, nə gözəl səbr elədin, amma, belə deyək Allah deyir, amma səbr elədin, əməlli, buyurundu, halal xoşun olsun. Bu sözü deyir, tərif edir, sonra yola salır. Adam bir bu sözün keyfini çəkir. Doğrudan bədbəxt biçarəyik biz. Nəyə dəyişirik hərdən? Özümə deyirəm, adam bunu danışır, sonra gedirsən, yenə köhnə hamam köhnətdəsin. Görün, nə səhnələri vəsf eləyir Allah. Deyir ki, saxlayın, tərifləyir, deyir, salam, xoş gəlmişsiniz, buyurun yuxarı başa. Allah deyir, bunu əzizliyə, əzizliyə yola salır səni. Allahın bir dənə, bir mühüm adam səni, deyir, qapıda gəldi, məni qarşıladı. Gelirsən o yanına, hansısa vəzifəli şəxsin, gəlib danışırsan ki, gəldi, qapıda məni qarşıladı, apardı. Allah qapıda qarşılayır, Allah, hamıya izzəti verən Allah. Və belə təriflər deyir adama, təriflər yox, bir tərif. Bütün ümumiləşdirir sənin müsbət tərifi, deyirsən səbr edən bəndəsən, əhsən sənə, bərək Allah. Əvvəldən yolu səbrlə başlamalsan, axır mənzilə ki cənnətə gedirsən, orada səbrlə gedirsən. Deyir, istəinu biz səbri və sələ, başlanğıcda deyir, səbr və namazdan kömək al, səbr namazdan da əvvəl gəlir. Başlanğıcda səbirlə silahlan yola düş. Əvvəldən yola bununla düşürsən, mənzilə çatanda da səbirlə bitir bu macera. Səbir, səbir, səbir bütün mərhələlərində. Axırda da deyir, halaldır sənə. Namazın müqəddiməsi var da, dəst namaz alırsan, qışı var, yayı var, məscidə gedirsən. Bunlar hamısı səbir istəyir, dözüm istəyir. İsti yatağından dur, dəst namaz al. Olmaz ki, dəst namazsız qılın. Nəyə lazım idi bu? Yox, səbr, səbr önəmlidir. Səbr vacibdir. Hədislərdə var, hər şeyin mükafatı var səbirdən başqa. Yəni nə? Yəni mənası budur. Mənası yox, dalıca buyurur. Buyurur ki, hər şeyin mükafatı var səbirdən başqa. Səbrin mükafatı özüməm. Mənəm. Səbrin mükafatı mənəm. Burada hansı hədis yadınıza düşdü? Hansı hədisə? Oruc haqqında. Fə innəhu li və ənə ucizabi. Oruc mənim üçündür və orucun mükafatı mənəm. İndi gəlsən, gəlin yana qoyursan, görsən ki, orucun bir adı səbirdir.
Orucun da mükafatı mənəm. Çünki oruc başdan başa ancaq səbirdən ibarətdir deyə gəlirdi ki, orucun mükafatı mənəm. Necə ki, səbrin mükafatı mənəm, orucun mükafatı mənəm. Yəni, oruc bərabərdir səbir. Hədislərdə var ya, orucun bir adı səbirdir Ramazan ayının. Ramazan ayının. Yəni, orucun adını rahat şəkildə səbir qoyublar. Oruc fəzilət qazanmaq istəyəndə ona ad tapanda deyirlər səbir qoyaq onun adında. Bu səbirdir. Oruc başdan ayağa səbirdən ibarətdir. Oruc başdan ayağa səbirdən ibarətdir.